Ümid edirik ki, yeni yarışma günümüzdə yeni iştirakçılarla, yeni məlumatlarla sizə maraqlı dəqiqələr bəxş edəcəyik. Bilirsiniz ya? Yox, yox, yadımdan çıxır yani. Bilmirsiniz? Yox, yadımdan çıxır. Bilməmək var. Yox, yadımdan çıxır. Bu belə bir məlumatdır ki, bu belə bir faktdır ki, o heç vaxt bilirsinizsə, o yaddan çıxmır. Bu Mir Əsədullah, Mir Qasımovdur. Bəli. Mir Əsədullah, Mir Qasımov. İndi siz həm ingilis, həm alman dilində danışa bilirsiniz, elə mi? Birinci kursu hələ ki, öyrənirik. Birinci kursu hələ ki, öyrənirsiniz. İndi mən sizə arzulayıram ki, dördüncü kursda, hətta bəlkə üçüncü kursda siz həm alman, həm də ingilis dilində səris təmiz danışa bilərsiniz. Özünüz haqqında yəni, maraqlı nə danışa bilərsiniz? Maraqlı, ən sevdiyim şey yəqin ki, film izləməkdir. Film izləməkdir? Bəli. Kinoteatrlarda yoxsa? Yox. Televizor ya da kompüter? Bəli. Mən Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Kino və Televiziya Fakültəsinin Bədii Yaradıcılıq və Ekran Dramaturgiyası ixtisasına qəbul olmuşam. Yəni, gələcəkdə siz bu istiqamətdə fəaliyyətinizi davam etdirməyə fikriniz var mı, yoxsa yox? Hələ də qərar verə bilməmişəm. Azərbaycanı tanımaq və tanıtmaqdır. Azərbaycan gənci həmişə buna hazır və qadirdir.